2013-cü ildəndir mənim ayağımda. Aha, 2013-dən əziyyət çəkirsən. Bəli, əziyyət çəkirəm. Ona görə də indi də mən müalicəm gül ümumi deyir İrandadır. Bilmirəm indi mən neyim, köməyim yoxdur, gücüm çatmır. Heç nə, dərmanlarımı almağa gücüm çatmır. Xəstəliyinizin adı nədir dayı? Xəstəliyimin adı sümük, sümük vərəmi. Bir qısadızdadır? Bəli, sol qısımdadır. Bəs neçə ildir bu xəstəlikdən əziyyət çəkirsən? O, 2013-cü ildir. 2013-dən? Bəli. İndiyənə qədər baxansa bir dövlət qurumuna? İndiyənə qədər bir dənə mənə dövlət qurumundan baxan olub Tehrana xanım, Bakı Tehran Klinikası, Tehrana xanım. Bu özəl klinikadır da? Bəli, özəl klinikadır. Bəs dövlət orqanlarına? Dövlət orqanları heç biri. Hansının üstünə gedmişəm, hamısı qovlayıb məni. Nə deyib qovalayıblar? Deyib bizdə ged, pulu gətir, gəl müalicə edəyik. Sənətiniz, dokumentiniz var mı hamısı? Bəli, şəxsiyyətim var, hər şeyim var. Bir qohumlarınız var mı yoxsa? Qohumlarım var, qohumumdan mənə nə? Kömək eləmirlər. İstəmirəm deyək onlardan kömək. Mən yaddan istəyirəm, qıraqdan istəyirəm, onlardan istəmirəm. Heç olmazsa pensiya alırsan mı? Xeyr, almıram. Nə səbəb göstərirlər? Deyir, hələ pensiyaya 8 il var. 8 il var? Bəli. Yox, bax, xəstəliklə bağlı, bax, yeriyə bilmirsən. Xəstəliklə bağlı, deyir, hələ deyir, görək analizləri verilə, ondan sonra görək ki, nə olur deyək, Tehrana xanım deyir. Onun 164 manatda analiz pulu istəyir. Kim indi Allah canlarını sağırsın, kim kömək edir, Allah canını sağırsın, kömək edəsin, dərmanlarımı, analizlərimi alın, verin. Görün nə olar, aparsınlar məni İrana. Bir əlaqə nömrəsi verə bilərsən? Bəli. De nömrəvi. 070-838-33-11 33-11 Bəli. Bu sizin şəxsi nömrə? Bəli, şəxsi nömrə. Bax, indi hara gedirsiniz siz? İndi gedirəm kimsəsizlər evlə. Niyə, evin yoxdur? Yoxdur, evin eşiyim yoxdur. Harada qalırdın bu vaxta qədər? Bu vaxta qədər kvartinat qalırdım. Kvartinatdan başqa çıxdım, gücüm çatmadı, küçədə qaldım, 4 ay. Aha. Sonra məni xeyrətçilər götürdülər, apardılar həmin bu indi qaldığım yerə. Sağ olsun, bizim ana müəllimimiz var orada, müdür. Allah onun balasını saxlasın. O çox kömək edir. Mənə çox kömək edir, mənə çox saxlayır. Mənə çox hörmət edir ana müəllim, bizim oranın müdürü. Allah onun balasını saxlasın. Və indi də gücü çatmadı. İndi də gücü çatmır. O, hardan o öz də balaları izadır. Mən onu nə deyə bilərəm ki? Hələ sağ olsun, mənə saxlayır, çox sağ olsun. Amma dövlət yə durmalı da sizə? Dövlət yə durmur, dövlət qovlayır. Hansı quruma gedirəm, qovlayır. Sosial müdafiə fonduna getmişsiniz? Gedmişəm, bəli, yalandan 3 aydır. Məhəsin göyə maddi yardım yazıblar. 3 aydır da vermirlər ki, 15 gündən sonra, 15 gündən sonra, 15 gündən sonra, 15 gündən sonra. Vermirlər. Hamısı onlar aferdılar, hamısı onlar oturublar orada öz boğazlarını gödürlər. Hamısı. Bəs bir şey... Boyunları dönmür. Aha. Kimsəsizlər evində sizi qəbul eləyəcəklərin, bilirsiniz mi? Bəli, kimsəsizlər evində Allah ana müəllimin canını sağırırsın. Ana müəllim mənə qəbul edib qalıram da orada. Kimsəsizlər evində? Bəli, sığınacaqlar. İndi oraya gedirsiniz? Bəli, indi oraya gedirsiniz. Dərmanları almaq üçün pul yığırdınız da? Dərmanları almağa görə pulum yox idi. Sağ olsun, uşaqlar verdi. İndi görüm kim kömək edir deyə çatmır. Kim kömək edir deyə alırıyam. Eləməyəcək, almayacaq. Nə qədər çatmır? 20, o şey 20 desəm az, yata bilmirəm. Əziyyət verir mənə. Ağrı verir. Şişir, başqa nə verir? Heç nə. Qan dövran eləmir. Sadəcə şişir. Bəli, qan dövran eləmir. Keyir. Gündüzlərdə yeriyə bilmirsən? Gündüzlərdə yeriyə bilmirəm, bəli. Kasəylə yeriyəm. Bəs nə vaxtdan bildin ki, sizdə bu xəstəlik var? 2013-cü ildə. Düşdüyüz, analiz verdiniz və ya? Bəli, bəli, vermişəm, hamısını vermişəm. İndi də təzədən analiz verməyə 164 manat pul istəyirlər. O da məndə yoxdur. Adicə 20 manatım yoxdur dərmanımı almadan. Çatmır. Mən... Yaşayış yeri mi saradı? Yaşayış yerim indi mənim sosial müdafiə sığınacaq yeri. Harada yerləşir o? O yerləşir Məhəmmədi yolunda. Məhəmmədi yolunda, Zabrat yolunda? Bəli. Siz axtarsalar, oradan axtarsan, ya da əlaqə zəng edəsiniz. Kərim o, Kərim mərkəhli doldur.